Fenerbahçe'nin gənc ulduzu Arda Güler, Barcelona'nın dikkat merkezine düşüb. Türkiye mətbuatında yayılan məlumata göre, Blaugrana 18 yaşlı futbolcu için İstanbul temsilcisiyle danışıqlara başlamağı planlaştırır. Hatta Barsa'nın prezidenti Joan Laporta'nın Türkiye'li yarım müdafiyeçinin transferinde xüsusilə israr etdiyi bildirilir. Son haberlere esasen, Fener keçidin baş tutacağı təqdirdə azı 20 milyon avro kazanmaq niyetindedir. Maraq üçün deyək ki, Transfermarkt portalına esasen değeri 11 milyon avro olan Arda'nın Fenerbahçe ile müqaviləsi 2025-ci ilə də nəzərdə tutulub. Qeyd edək ki, 2021-ci ildən İstanbul təmsilçisinin əsas heyətinə cəlb olunan istedadlı oyuncu bu müddət ərzində bütün turnirlərdə 39 maçda 7 qolla yadda qalıb. Türkiyə millisinə də dəvət olunan futbolçu yığma forması ilə 2 görüşdə iştirak etsə də fərqlənə bilməyib.